Salam, Banko.az saytının təqdim etdiyi kreditlərinizi hansı online ödəmə sistemlərindən ödəyə bilərsiniz? Məlumatını sizinlə paylaşmaq istəyirəm. Linki videonun aşağısında həmişə kimi yerləşdirəcəm. Bunun üçün linkə daxil olursunuz. Açılan pəncərədə, aşağı hissədə, bu cədvəldə. Bankların adları əks olunmuşdur və hər birisində yuxarı hissəsində online ödəmə sistemləri qeyd olunmuşdur. Online ödəmə sistemlərindən, yəni kompüter vasitəsilə, telefon vasitəsilə, internet vasitəsilə daxil olduğunuz zaman bu yuxarıdakı ödəmə sistemlərinin saytlarına daxil olursunuz. O hissədən ödənişlərinizi ödəyə bilərsiniz. Evdən, ofisdən, oturduğunuz yerdən. Lakin terminallar vasitəsilə ödəsəniz, yəqin ki, milyon terminalı, ya emanat terminalı, ya digər terminallardan ödəniş edəsəniz, bu zaman böyük ehtimal komissiya yoxdur. Lakin bu ödəmə sistemlərinin saytlar vasitəsilə daxil olsanız, komissiya tələb oluna bilər. Və beləliklə, ödəmə sistemlərinin sütunlarının aşağısında banklar qeyd olunmuşdur. Məsələn, birini nümunə çəkək, Access Bank və yaxud da AC Bank, Əmrah Bank və digər banklar bu sütunda əks olunmuşdur. Deməli, bu bankların hamısına hesab azdan ödəmək olur. Yeni ilə digər bankların da ən yuxarısında yazılan ödəmə sistemlərindən ödənişləri həyata keçirmək olur. Bu qısa videonu bilməyənlər üçün təqdim edirəm. Məlumatı olmayanlar bu videodan faydalanacaq. Təşəkkür edirəm, sağ olun.